Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Lənkəran rayonu Kərgəlan kənd tam orta məktəbinin direktoru Heybət Xaliqoğlu İsmailovun vəfatı ilə bağlı sensasiyon iddia yayılıb. Mətbuata Zaxaraza istinadən xəbər verir ki, sosial şəbəkələrdə yayılan iddia görə, Heybət İsmailov rəhbəri olduğu təhsil müəssisəsinin 18 müəlliminin imtihandan keçməməsinə görə infarkt keçirərək həyatını itirib. Qeyd edək ki, Hey İsmailov 10 iyun gecə saatlarında dünyasını dəyişib.